Salam əziz izləyicilər, mən Namazov Akademiyinin Azərbaycan Dili və Ədəbiyyat müəllimi Günel Nağzadə. Bugün sizinlə Azərbaycan Dili test toplusu ikinci hissədən qoşma mövzusunun test izahına baxacaq. Mövzumuzun izahına keçməmişdən öncə onu qeyd edim ki, kursumuzda həm əyani, həm də onlayn şəkildə dərslərimiz davam edir. Dərslərimiz barədə məlumat əldə etmək üçün qeyd etdiyimiz 051-580-94-28 nömrəsi ilə əlaqə saxlayaraq sizi maraqlandıran suallar barədə ətraflı şəkildə məlumat ala bilərsiniz. İndi isə keçək testlərimizin izahına. Qoşma, baxaq görək birinci sualda bizdən nə istəyir? Qeyd edir ki, cümlələrin birində qoşma işlənməmişdir. Aha, bəs qoşma nədir? Qoşma qeyd edir ki, ismin, adlıq, yiyəlik, yönlük və çıxışlıq halında olan sözlərə qoşularaq müəyyən məna çaları yaradan köməkçi nitq hissəsidir. Gəlin bu tarifin mahiyyətinə varaq görək nə demək istəyir. Baxın, məsələn, deyirəm ki, ceyran kimi qaçırdı. Burada ceyran sözü adlıq halda olan sözdür. Ceyran kimi qoşma qoşuldu nə mənasını ifadə etdi? Bənzətmə mənasını qeyd edir ki, məsələn, sənin kimi burada da yəli kala qoşularaq bənzətmə mənasını ifadə etdi. Evə qədər, evə kimi dedikdə isə, baxın, evə kimi, evə qədər məsafə mənasını ifadə etdi. Və yönlük hala qoşuldu. Səndən sonra dedikdə isə, çıxışlıq hala qoşularaq zaman mənasını ifadə etdi. Gördüyümüz kimi, qoşmanın ifadə etdiyi məna çalarlarına nəzər yetirdik. İndi isə bizə qoşma işlənməmiş variant istəyir. Deməli, qoşma sözə qoşulur. Yağışdan sonra güclü külək başladı. A variantında sonra sözü qoşmadı. Baxın, sonra bildiyimiz kimi zərf və qoşma olmaqla qrammatik amonimli xüsusiyyətinə malik olan sözdür. Bəs bunun zərf və qoşma olduğunu necə fərqləndiririk? Əgər çıxışlı qaldı olan sözə qoşulursa, burada sonra sözü qoşmadı. Hər hansı bir sözə qoşulmursa, müstəqil formada işlənirsə, burada zaman zərfidir. Baxın B variantına, arxı tullan, sonra afərindir. Sonra sözü burada nədir? Zərfdir. İndi baxaq digər variantlara. Cavabımız olacaq elə B variantı, amma digər variantlarda görək hansı qoşmalar işlənib. Səndən başqa dostum yoxdur. Səndən başqa, burada başqa sözü fərqləndirmə mənası ifadə edən qoşmamızdır. Və çıxışlı qala qoşulub, C-ni çıxıram. Kamil çantasının ağzını iplə bağlayırdı. İp ilə bağlayırdı. Burada da qoşmamız var. İndi baxırıq E variantına. Şirin bir xatirə də qalacaqdır dünyada. Sevərək yaşayanlar, sevilərək ölənlər. Burada xatirə tək sözündə tək sözü qoşmadır. Adlı halda olan sözə qoşularaq bənzətmə mənası ifadə edib. E variantında çıxırıq. Deməli, doğru cavabımız olacaq B variantı. Baxaq ikinci sualımıza. Cümlələrin birində qoşma işlənmişdir, deyir bizə. İndi baxaq. A variantında qeyd olunur ki, o suallara ürəklə cavab verdi. Burada ürəklə sözünə diqqət yetirək. Necə cavab verdi? Ürəklə cavab verdi. Baxın, lalə bildiyimiz kimi qrammatik amonimliyə malik olan şəkilçidir. Lalə zərf düzəldən şəkilçi var. Lalə adlardan feil düzəldən şəkilçi var. Eyni zamanda lalə köməkçi nitq hissəsi qoşma və bağlayıcı var. Aha, indi baxın, bunları biz necə fərqləndirəcəyik? Zərf düzəldən şəkilçi kimi necə, nə cür, nə tərzdə sualına cavab verirsə, orada zərf düzəldən şəkilçidir. Ürəklə cavab verdi. Necə cavab verdi? Deməli, burada zərfdir. Bəs adlardan feil düzəldən şəkilçi kimi, məsələn, başlamaq, gözləmək və s. Bunu fərqləndirmək rahatdır. Qoşma bağlayıcı mövqeyində qoşma olanda lalə kim ilə, nə ilə sualına cavab verir? Əsasən konkret isimlərə artırılır. Bağlayıcı mövqeyində lalə isə, əgər lalə bağlayıcıdırsa, biz onu və ilə əvəz edə bilirik. Deməli, indi baxaq variantlara. B variantı. Acgöz qazandıqca yenə uduzdu, çünki o pozdu. Tamahla ləyaqət arasındakı nazik xətləri. Baxın, burada la var. İndi gəlin, bunun yerinə görə və qoya bilirikmi? Tamah və ləyaqət arasındakı nazik xətləri. Bəli, deməli, la burada nədir? Bağlayıcıdır. B variantında çıxırıq. C-də yaşa cəsarətlə, yaşa cürətlə. Necə yaşa cəsarətlə, necə yaşa cürətlə yaşa? Gördüyümüz kimi burada
lalə qəbul etmiş sözlər necə, nə cür, nə tərzdə sualına cavab verdi? Deməli, burada da zərfdir, C-ni də çıxırıq. Baxaq D variantına. Nöqtələr, virgüllər nə qədər desən, saxta nidalarla dolub kitablar. Baxın burada, nidalarla, yəni nidalar ilə dolub kitablar. Deməli, burada lalə nədir? Qoşmadı. Doğru cavabımız olacaq D variantı. Keçirik E variantına. Xəstə tamamilə yaxşılaşmışdı. Burada tamamilə sözü ümumiyyətlə zərfdir. E variantını da çıxırıq. Keçək üçüncü suala. Sözü qoşularaq məsafə mənası yaradan qoşmaları müəyyən edin. Biz bilirik ki, məsafə mənası ifadə edən qoşmalar yönlük ala qoşulan kimi, qədər, dək və can qoşmasıdır. İndi baxaq. Bu sözləri, ümumiyyətlə qoşmaları sözü artırmayırıq. Məsələn, qeyd edirik ki, sənin kimi, sənin qədər, sənin tək. Baxın, gördüyümüz kimi burada kimi, qədər və tək sözləri bənzətmə mənası ifadə etdi. Ona görə A variantını çıxırıq. Keçirik B variantına. Tərəf, sarı, doğru. Baxın, evə tərəf, evə sarı, evə doğru. Burada nə bildirdi? İstiqamət bildirdi. Deməli, B variantında çıxırıq. Keçirik C variantına. Evə cəm, evə kimi, evə dək. Məsafə bildirdi. Deməli, doğru cavabımız C-dir. D variantına da baxaq. Evə qədər, məsələn, bu düzdür. Kimi ilə qədər həm adlıq yəlik yala qoşulur, həm də yönlük yala qoşulur. Adlıq yəlik yala qoşulanda kimi qədər bənzətmə müqayisə bildirir. Yönlük yala qoşulanda isə qədər və kimi məsafə mənası ifadə edir. Burada qədər iki mənanı da ifadə edə bilər. Tək sözü varsa bu bənzətmədir. Sonra zaman mənası ifadə edir. D-ni çıxdıq. Əvvəl, sonra, bəri sözləri isə zaman mənası ifadə edir. E variantını da çıxırıq. Cavabımız olacaq C variantı. Dördüncü sualdan. Bənzətmə mənası yaradan qoşma işlənmiş cümləni müəyyən edin. A variantında qeyd olunur ki, ticarət mərkəzində kimi özünə ayaqqabı alır, kimi də palto seçirdi. Baxın, kimi sözünə diqqət yetirək. Bildiyimiz kimi, kimi əvəzlik və qoşma olmaqla amonimli xüsusiyyətinə malikdir. Burada diqqətli olun. Kimi əvəzlik olanda qeyri-müəyyən əvəzliklə amonimdir, qramatik amonimdir. Sual əvəzliyinə yox. Çünki sual əvəzliyinin başlanğıc forması kim olur? Amonimlərində başlanğıc forması eyni olmalıdır. Deməli, A variantındakı kimi sözü əvəzlikdir. A-nı çıxıram. Baxıram B variantına. Hər gün dəniz sahilinə kimi piyada gedirdik. Burada dəniz sahilinə kimi nə bildirir? Burada məsafə bildirir. Ona görə B variantını çıxırıq. Yönlük hala qoşulur və məsafə bildirir. Vətəni onun kimi sevin və həmişə torpağa borçlu olduğumuzu düşünün. Vətəni onun kimi. Baxın, burada nə var? Bənzətmə var. Bənzədir ki, onun kimi sevin. Mən cavabımız olacaq C variantı. D variantına baxaq. Yarışa kimi göndərmək lazım olduğunu məşqçi deyəcək. Burada kimi sözü əvəzlikdir. D variantında çıxıram. E variantına baxaq. Babam həyət qapısının ağzına kimi gül əkmişdi. Ağzına kimi, ağzına qədər gül əkmişdi. Burada artıq kimi nədir? Məsafədir. E variantını da çıxırıq. Baxaq 5-ci suala. Hansı cümlədə ilə qoşma kimi işlənib? Baxaq. A variantı. Dünya ilə cahan sinonim sözlərdir. Biz qeyd etmişdik ki, ilənin yerinə və qoya biliriksə orada bağlayıcıdır. Dünya və cahan sinonim sözlərdir. Deməli, burada ilə bağlayıcıdır. A-nı çıxdım. Şəkil fırça ilə çəkilib. Nə ilə çəkilib? Fırça ilə. Elə qoşmamız buradadır. Cavab olur B variantı. O məni həyəcanla dinlədi. O məni necə dinlədi? Nə tərzdə dinlədi? Həyəcanla. Burada zərfdir. C variantında çıxırıq. Əli ilə Vəli dostlar. Əli və Vəli dostlar. Burada ilə bağlayıcıdır. D-ni də çıxırıq. Dostum imtihanlara səylə hazırlaşır. Necə hazırlaşır? Səylə hazırlaşır. Burada səylə sözü isə yenə lalə. Burada zərf üzərdən şəkilçidir. E-ni də çıxırıq. Keçək növbəti sualımıza. 6-cı sualımıza baxaq. Məlik iclasdan sonra evinə də piyada getdi cümləsindəki qoşmanın məna növlərini müəyyənləşdirir. Baxaq burada. İclasdan sonra. Sonra nədir? Zamandır. Evinə dək. Evinə dək. Artıq bu nədir?
Məsafədir. Deməli, zaman və məsafə. Doğru cavabımız olacaq B variantı. Keçək növbəti sualımıza. 7-ci sualımıza baxaq. Aha, bir sarı tərəf doğru qoşmaları hansı məna növündədir və hansı halda işlənən sözlərə qoşulur? Sözə qoşaq, hər hansı bir sözə. Məsələn, evə sarı, evə tərəf, evə doğru. Gördüyümüz kimi hansı hala qoşuldu? Yönlük hala qoşuldu. Nə mənası ifadə etdi? İstiqamət mənası ifadə etdi. Deməli, doğru cavabımız olacaq D variantı. Keçirik 8-ci suala. Başqa, qeyri, savayı, özgə qoşmaları hansı məna növündədir və hansı halda olan sözlərə qoşulur? Baxın, səndən başqa, səndən savayı, səndən qeyri, səndən özgə. Deməli, çıxışlı qala qoşuldu və fərqləndirmə mənası ifadə etdi. Səndən başqa. Sən neynədim? Fərqləndirdim. Deməli, cavabımız olacaq B variantı. Keçirik növbəti sualımıza. Kimi qoşması, tək qoşmasının sinonimi olduqda ismin əsasən hansı halında olan sözlə işlədilir və hansı mənanı bildirir? Baxın, kimi və qədər sözləri qeyd etdik ki, həm adlıq yiyəlik hala qoşulur, həm də ki, yönlük hala qoşulur. Kimi təklə sinonim deyirsə, orada bənzətmə mənası ifadə edir. Sənin kimi, sənin tək. Adlıq və yiyəlik halda olan sözlərə qoşulur, adlıq yiyəlik halda olan sözlərə qoşulacaq və bənzətmə mənası ifadə edəcək. İndi burada yiyəlik var, adlıq da olsaydı, yiyəlik də olsaydı götürə bilərdik. Cavabımız olacaq E variantı. Keçirik növbəti sualımıza, 10-cu suala. Kimi qoşması, dək qoşmasının sinonimi olduqda ismin hansı halında olan sözlə işlədilir və hansı mənanı bildirir? Baxın, evə kimi, evə dək. Gördünüz mü, hansı hala qoşuldu? Yönlük hala qoşuldu və nə mənası ifadə etdi? Evə dək, evə kimi məsafə mənası ifadə etdi. Doğru cavabımız olacaq A variantı. İndi keçək növbəti sualımıza. Qoşma kimi işlənən bu sözlərdən hansı ədat kimi də işlənə bilər? Baxın, savayı sözü. Yadımızda saxlayaq ki, bu söz yalnız qoşmadır. A variantını çıxıram. Özgə sözü. Özgə sifət var, bir də özgə qoşma var. Özgə adam desək sifətdir, səndən özgə desəm qoşmadır. B variantını çıxırıq. Bəri sözü. Bəri dedikdə zərf və qoşma kimi bu sözü işlədə bilərik. Deməli, C-ni də çıxırıq. Bəri deyə bizim ədatımız yoxdur. Əsasən sözünə diqqət etirək. Əsasən modal söz kimi və qoşma kimi olur. Mən desəm ki, məsələyə əsasən qərar verildi. Burada əsasən sözü məsələyə əsasən gördüyüm yönlük hala qoşulubdur, qoşmadı. Amma deyirəm ki, mən əsasən belə düşünmürəm. Burada əsasən sözü nədir? Modal sözdür. E variantında çıxırıq. Cacə. Cacə bildiyimiz kimi qüvvətləndirici ədat var, bir də cacə qoşma var. Əgər bunları da necə fərqləndiririk? Biz cacəni yadımızda saxlayaq. Yadımızda saxlayaq ki, cacəni qədər, görə, bir də ilə ilə əvəz edə biliriksə, qədər, görə, ilə ilə əvəz edə biliriksə, orada cacə qoşmadı. Deməli, doğru cavabımız olacaq D variantı. Xırdaca, körpəcə sözlərində isə qaraca, narınca bu sözlərdə isə cacə ədatdır. İndi keçək növbəti sualımıza. Tək sözünün qoşma olduğu cümləni müəyyənləşdirin. Baxın, bilirik ki, tək icralı qoşmalar sözə bitişik yazılır. Dəkdir, təkdir, cadır, candır. Amma burada görürsünüz ki, sözü fərqləndiriblər ki, şagirdlər biraz çaşsınlar. Bir lalə tək qızarmaq üz qaydasıdır. Baxın, indi gəlin tək sözünün amonimlik məsələsinə toxunaq. Tək sözü həm qoşma var, həm sifət var, həm zərf var, həm ədat var. Lalə tək qızarmaq üz qaydasıdır. Baxın, burada təkin yerinə kimi qoyaq, qədər qoyaq, öz sinonimlərini qoyaq. Lalə kimi qızarmaq üz qaydasıdır. Deməli, bax, həqiqətən də lalə kimi burada nə mənası ifadə edir? Bənzətmə mənası ifadə edir və qoşmadır. Cavabımız olacaq A variantı. Bəs digər variantlar niyə ola bilməz? Baxaq, tək qalanda öz özümlə bu barədə çox götürüb o yetmişəm. Tək qalanda, burada tək sözü zərfdir. Aha, deməli B variantındakı tək zərfdir.
Həm də tək burada qoşma olmaz, çünki tək qoşma cümlə qoşma ilə başlaya bilməz. O sözə qoşulur. Ailədə tək uşaq olduğu üçün şıltaq idi. Tək uşaq burada sifətdir. Deməli C-ni də çıxıram. Tək əldən səs çıxmaz. Necə əldən səs çıxmaz? Tək əldən D variantında çıxıram. Mən tək səninlə gedə bilərəm. Mən yalnız səninlə, tək səninlə, təkcə səninlə gedə bilərəm. Burada da tək sözü məhdudlaşdırıcı ədatdır. E variantında çıxırıq. Cavabımız oldu A variantı. İndi keçək 13-cü suala. Hansı cümlədə tək sözü qoşma olur? Yenə bayaqki tipli bir sualdır. Bu işi heç kəs sən tək bacarmaz. Bu işi heç kəs sənin kimi bacarmaz. Burada tək nədir? Qoşmadır. Deməli, cavabımız olur A variantı. Baxaq digər variantlara. Tək adam özünü həyatda tez itirir. Tək adam burada tək sözü sifətdir. Qocanın tək yaşaması. Burada tək sözü zərfdir. Çünki yaşamaq feilindən sonra, özünə sonra feil gəlib, C-ni çıxdı. Tək getmə, bala, qorxarsan. Tək getmə, necə getmə? Tək burada zərfdir. Bu işi tək sən görə bilərsən. Yəni, bu işi ancaq sən görə bilərsən. Burada isə ədatdır. E variantında çıxırıq. Keçək 14-cü suala. Cümlələrin birində ca qoşmadır. Biz bayaq nə qeyd etdik? Dedik ki, əgər canı görə ilə qədərlə əvəz edə biliriksə, burada ca qoşmadır. İndi baxaq. Biz ehmalca kənara çəkilib ona yer verdik. Necə çəkilib? Ehmalca. Burada ehmalca sözü qoşma deyil. Necə çəkilib? Ehmalca. Deməli, A variantını çıxdım. O gəlincə hər şey qaydasına düşməlidir. O gəlincə, burada gəlincə sözündə cacə bizi çaşdırmasın. Bu feili bağlamadı. Beyni çıxdı. Dəryaca ağlın olsa, yoxsul olsan gülərlər. Baxın, burada dəryaca. Dərya qədər ağlın olsa, yoxsul olsan gülərlər. Deməli, burada doğru cavabımız olacaq C variantı. C-dəki cacə qoşmadı. Uşaq balaca titrək əllərini irəli uzatmışdı. Burada balaca sözü ümumiyyətlə sözün köküdür. Sadə, adi dərəcədə olan sifətimizdir. D variantında çıxdı. Çalxalandıqca, bulandıqca, zaman nehrə kimi, yağı yağ üstə çıxır, ayranı ayranlıq olur. Burada çalxalandıqca, bulandıqca sözlərində dıqca, dıqca bu feili bağlamadı. E variantında çıxırıq. İndi keçək növbəti sualımıza, 15-ci suala. Aha, bizə qeyd edir ki, cümlələrin yalnız birində qoşma işlənmişdir. Aha, A variantına baxaq. Qobustandan danışıb, qobu xalçalarını unutmaq günah olur. Burada ümumiyyətlə heç bir köməkçi nitqisəsi yoxdur. A variantını çıxıram. Əvvəlcə masabəyi özü, sonra qonaqlar rəqs etməyə başladılar. Əvvəlcə və sonra sözləri zərfdir. B variantını çıxırıq. May ayının gözəl bir günü idi. Burada da baxırıq ki, qoşmamız yoxdur. C variantında çıxırıq. Könül, səndə yenə həyəcan mı var? Uçub qalxmadığın xaniman mı var? Baxın, burada köməkçi nitqisəmiz var. Mumi, yəni sual ədatımız var. Ona görə qoşma istəyir bizdən. D variantını çıxdı. Tutu xanım sübh namazını qıldıqdan sonra adəti üzrə Qurandan bir surə oxuyardı. Burada namazını qıldıqdan sonra, feili sifətdən sonra nə gəlib? Sonra gəlib. Deməli, burada sonra sözü qoşmadı. Doğru cavabımız olacaq E variantı. Keçək növbəti sualımıza 16. Hansı cümlədə qoşma işlənməmişdir? Baxırıq A variantına. Həsən hər imtahandan sonra onun yanına gələrdi. Baxın, imtahandan sonra, çıxışlı qaldan sonra işlənirsə, bu sonra qoşmadır. Anı çıxdım. Nahar qurtarandan sonra, baxın, burada yenə qurtarandan sonra, çıxışlı qaldan sonra gəlib, qoşmadı. Biraz bundan əvvəl, əvvəl burada nədir? Yenə qoşmadı. C-ni də çıxıram. Ay görünəndən sonra yenə burada feili sifətə qoşulub çıxışlı qal. Burada da sonra sözü qoşmadı. D-ni də çıxıram. Əvvəlcə onun çatma qaşları, sonra tanış səsi müəllimə kimi isə xatırlatdı. Burada əvvəlcə və sonra sözləri bizi çaşdıra bilər. Deməli, əvvəlcə və sonra sözləri burada nədir? Qoşma deyil, zərfdir. Deməli, doğru cavabımız olacaq E variantı. Baxırıq 17-ci suala. Tək sözü hansı cümlədə qoşmadı? Tək qalanda öz-özümlə bu barədə çox götür-qoy etmişəm. Tək qalanda burada tək sözü zərfdir. O ağladı bir ana tək.
Ana kimi ana tək burada tək sözü qoşmadır. Bir də ondan bilə bilərik ki, tək qoşma olanda təkəcalıdır deyə sözə biçik yazılır. Təkəcalı qoşmalar sözə biçik yazılır. Bir dənə xas qoşması istisnadır ki, ayrı yazılır. Və cavabımız olacaq B variantı, amma digər variantlara da baxaq. Ailədə tək uşaq olduğu üçün burada tək sözü nədir? Sifətdir. C-ni çıxdım. Tək əldən səs çıxmaz. Necə əldən? Tək əldən burada da sifətdir. Tək sənin eşqini seçdim bu cahanda. Burada ancaq sənin eşqini, yalnız sənin eşqini ədatdır. Və cavabımız oldu B variantı. Keçirik 18-ci suala. Kimi hansı cümlədə qoşma kimi işlənmişdir? Nərgiz xala kimisə çağırmaq, kimsəyə ağız açmaq istəmədi. İndi burada bizim görürük ki, qoşmamız yoxdur. A variantını çıxırıq. Sən kimi gözləyirsən? Burada kimi bizim sual əvəzliyimizdir. B-ni də çıxıram. Kimi uzaqdan gələn qonaqların atını tutur, kimi çay paylardı. Burada kimi sözü bizi çaşdırmasın. Çünki qoşma olsaydı kimi ilə cümlə başlamazdı. Burada kimi nədir? Şəxs anlayışı ifadə edir. Qeyri-müəyyən əvəzlikdir. C-ni çıxıram. Qoşma olsa bənzətmə müqayisə olardı ya da məsafə olardı. D variantına baxaq. Qoca bu hadisəyə uşaq kimi sevinirdi. Baxın, necə sevinirdi? Uşaq kimi sevinirdi, bənzədirik, uşaq kimi sevinirdi. Bənzətmə mənası var, adlı xala qoşulub, deməli doğru cavabımız olacaq D variantı. Kimi yazır, kimi şəkil çəkirdi, burada kimi sözü qeyri-müəyyən əvəzlikdir. E variantında çıxdıq. Keçək 19-cu suala, ca hansı cümlədə qoşmadı? A variantı, Əsmərə qaraca xalları xüsusi gözəllik verirdi. Burada ca-cə ədatdı. A-nı çıxdıq. Aslan dostunun qulağına yavaşca nəsə dedi. Burada yavaşca, yavaşca sözündə yavaş zərfdir, cacə yenə ədatdır. B-ni çıxıram. Dəvəcə böyümüsən, köşəkcə ağlın yoxdur. Dəvə qədər böyümüsən, köşək qədər ağlın yoxdur. Deməli, cavabımız olacaq elə C variantı. Demişdik, cacəni qədər ilə görə ilə əvəz edə biliriksə, qoşmadır. Baxaq D variantına, balaca uşaqlar da belə fikirləşirlər. Balaca ilə sözün köküdür, sadə sözdür, sifətdir. Açıqca gözəl naxışlarla bəzədilmişdir. Açıqca burada isimdir. E variantında çıxırıq. Keçək 20-ci suala. Ca hansı cümlədə qoşmadı? O balaca əllərini babasına tərəf uzatdı. Balaca sözü qeyd etdi ki, sifətdir. A-nı çıxdıq. O sakitcə kənardan tamaşa edirdi. Burada sakit sözü zərfdir, cacə ədatdır. B-ni də çıxdıq. Yaşca ondan kiçik olsa da, boyca ondan hündür idi. Bax, yaşına görə ondan kiçik olsa da, boyuna görə ondan hündür idi. Bir də demişdi, canı görə ilə də əvəz edə biliriksə, məsələn, ismin quruluşca növləri, quruluşuna görə növləri, orada cacə nədir? Qoşmadı. Və cavabımız olacaq C variantı. Körpəcə fidan kimi idilər. Burada körpəcə sözündə cacə ədatdır, D-ni də çıxıram. Xırdaca sözlərində yenə ədatdır, E-ni də çıxdıq. İndi keçək növbəti sual. Biri sual işarəsinin yerinə yazıla bilər. Məsafə mənasını bildirir, bənzətmə mənasını bildirir. Əsas nitq səsi kimi işlənə bilir? Həmişə ayrı yazılır. Deməli, söhbət nədən gedir? Söhbət kimi qoşmasından gedir. Sənin kimi deyəndə bənzətmədir. Evə kimi desən məsafədir. Əsas nitq səsi kimi də işlənə bilir, əvəzlik kimi işlənir, qeyri-müəyyən əvəzlik kimi və ayrı yazılır. Bəli, ayrı yazılır, çünki təkəcalı deyil ki, biz onu bitişik yazaq. Deməli, baxaq görək, kimi hansı variantdadır burada, kimi burada E variantında. Cavabımız olacaq E variantı. İndi keçək 22-ci suala. Nümunələrin birində qoşmanın qoşulduğu söz digərlərindən fərqli cümlə üzvüdür. Aha. Suyun üzü ayna kimi parıldayırdı. Nə edirdi parıldayırdı? Nə parıldayırdı suyun üzü? Suyun üzü necə parıldayırdı? Ayna kimi. Baxın burada ayna kimi zərflikdir. A variantında zərflik qeyd edək. Nəğmələr quş tək uçur. Nə edir uçur? Nə uçur? Nəğmələr necə uçur? Quş tək. Burada da zərflikdir. Deməli, ikisində zərflikdirsə, birində fərqli olmalıdır. İpək kimi saçların var. Var, nə var saçların? Necə saçların? İpək kimi. Baxın, burada qoşmalı söz cümlədə təyin oldu. Deməli, elə doğru cavabımız C olacaq. Digər variantlara da baxaq. Hamı dönüb qapıya tərəf boylandı. Nə etdi boylandı? Hara boylandı?
Qapıya tərəf, yenə burada da olacaq yer zərfliyi. D-ni də çıxıram. Yağışdan sonra hava xeyli sərinləşdi. Sərinləşdi. Nə sərinləşdi? Hava. Hava nə zaman sərinləşdi? Yağışdan sonra. Burada da qoşmalı söz cümlədə zaman zərfliyi olub. Nəticədə yenə zərflikdir. E variantını da çıxırıq. Cavabımız olur C variantı. Baxaq 23-cü suala. Hansı nümunədə ca qoşmadı? A variantı. Məncə yaxşı istirahət üçün hər rayonun öz üstünlüyü var. Məncə sözü burada modal sözü anı çıxdıq. Əyləncə mərkəzlərinin sayı ildən ilə çoxalır. Əyləncə sözündəki cacə əylənməkdən əyləncə, feildən isim düzəldən şəkilçidir. B-ni çıxdıq. Düşüncə, əyləncə, burada cacə leksik şəkilçidir. Keçən yay sanatoriyada yaxşıca dincəldik. Baxın, burada yaxşıca sözündəki ca ədatdır. C-ni də çıxıram. Sənə heç kim məncə heyran ola bilməz. Sənə heç kim mən qədər heyran ola bilməz. Deməli, cavabımız elə nədir? D variantı. Təzə salınan bulvarda yüzlərcə ağac əkilmişdir. Burada 100 sözün kökü, larcə isə qeyri-müəyyən miqdar sayı düzəldən şəkilçimizdir. Deməli, E variantını da çıxırıq. Keçək növbəti sualımız 24. Qədər sözü hansı cümlədə qoşmadı? A variantı. Konfransda ona qədər məruzat dinlənildi. Baxın, ona qədər, yəni burada say mənasını ifadə edir və burada qədər sözü nədir? Qoşmadı. Deməli, doğru cavabımız olacaq A variantı. Baxaq növbəti variantlarımıza. Bir qədər çaydan uzaq od qalanmış dağda, bir qədər çaydan uzaq od qalanmış dağda çoban. Burada bir qədər sözü bizi çaşdırmasın. Burada bir qədər qoşma deyil. B variantını çıxıram. Nə qədər çox ucalsan da lovğalanma. Burada da yenə nə qədər sözü qoşma deyil. Sual əvəzliyimizdir. Bir yanım alışdı, bir yanım alqışdı, bir yanım qarğış. Qədər məni çəkdi qarğışa doğru. Baxın, burada qədər sözünü diqqət yetirək. Burada qədər sözü isimdir. Bildiyimiz kimi qədər qrammatik homonimliyə malik olan sözdür. Qədər üzümə gülmədi. Yəni, tali, alın yası bu mənanı ifadə edir. Burada qədər isimdir. D-ni çıxdım. O qədər istiydi ki, çölə çıxmaq mümkün deyildi. Burada da qədər sözü qoşma deyil. Deməli, E variantını da çıxırıq. Keçək növbəti sualımıza. Sillogizmi tamamlayın. Sillogizm nədir? İki fikrə əsasən iki fikir verilir və biz nəticə çıxardırıq. Birinci hökmdə qeyd olunur ki, qoşmalar ismin təsirlik və yerlik halında olan sözlərə qoşulmur. Qarabağda sözü yerlik haldadır. Deməli, nə nəticəyə gəlirik? Qarabağda sözü qoşma qoşula bilmir. Doğru cavabımız olacaq elə A variantı. Keçək 26-cı sualımıza. Hansı sırada qoşmaların hər biri fərqli məna növündədir? Aha, baxaq, sözü artıraraq biz onu müəyyən edək. Üzr istəyirəm. A variantında kimi qədər tək. Baxın, deyirəm. Ceyran kimi, sənin qədər, sənin tək. Buradakıların üçü də bənzətmə müqayisə mənası ifadə etdi. Anı çıxdıq. Bizə deyir ki, hər biri fərqli məna növündədir. Başqa, qeyri, özgə, səndən başqa, səndən qeyri, səndən özgə. Burada üçü də fərqləndirmə mənası ifadə etdi. Eynidir, beyni də çıxıram. Səndən əvvəl, səndən sonra, səndən qabaq. Burada üçü də zaman mənasını ifadə etdi. C-ni də çıxıram. Kimi qədər dək, evə kimi, evə qədər, evə dək. Burada üçü də məsafə mənasını ifadə etdi. D-ni də çıxıram. İndi baxaq E variantına. Sənin üçün, kitab üçün, burada səbəb, məqsəd, məsələyə dair. Aidlik. Məsələn, anam ilə, bıçaqla, məsələn, anam ilə desəm bir cəlik, bıçaqla desəm, yəni bıçaq vasitəsilə kəsdim, bıçaqla kəsdim, burada vasitə mənası ifadə edən məzmun yaratdı. Deməli, doğru cavabımız olacaq E variantı. Hər biri ayrıca məna çaları ifadə etmiş oldu. Keçək 27-ci suala. Qoşma işlənmiş cümlələr hansıdır? Əvvəl düşün, sonra danış. Burada əvvəl və sonra sözləri zərfdir. Biri çıxırıq. Səhərə dək yaxşı yata bilmədim. Səhərə dək, səhərə kimi, səhərə qədər. Məsafə mənası ifadə edir. Zaman mənası ifadə edir əslində. Səhərə qədər, səhərə dək. Dək burada nədir? Qoşmamızdır. İkini götürdük. Başqa sözlər söyləməyin yeri deyil. Baxın, başqa sözlər. Necə sözlər? Başqa sözlər. Burada başqa sözü sifətdir. Üçü çıxırıq. Bundan başqa nə deyə bilərsən?
Bundan başqa, burada artıq başqa nədir? Burada başqa qoşmadır. 4-ü götürəcək. İndi isə başqa cür danışır. Başqa cür, necə başqa cür? Burada isə başqa qoşma deyil. Deməli, doğru cavabımız olacaq 2, 4, yəni C variantı. Keçək növbəti sualımıza, 28-ci suala. Qoşmalarla bağlı səhv fikirləri müəyyən edin. Aha, birincidə qeyd olunur ki, qoşma qoşulduğu sözün cümlədəki sintaktik vəzifəsini əsasən dəyişə bilir. Aha, bu doğru fikirdir. Deməli, bir doğrudur. İndi baxırıq, bizdən səhvləri istəyirəm. İkiyə, tərəf doğru sarı qoşmaları həm amonim, həm sinonim ola bilər. Baxın, tərəf isim və qoşma olaraq doğru, sifət, zərf və qoşma olaraq sarı sözü də sifət, fiil və qoşma olaraq amonim xüsusiyyətinə malikdir. Həm də hər biri bunları sinonim xüsusiyyətinə malikdir. Məsələn, evə tərəf, evə doğru, evə sarı ilə üçü də bir-birindən sinonimdir. Deməli, iki doğrudur. İkini də çıxırıq. Bizdən səhv istəyir. Baxırıq üçüncü. Tək, dək, can qoşmaları qoşulduğu sözə biçi yazılır. Bəli, biz qeyd eləmişdik ki, təkəcalı qoşmalar sözə biçi yazılır. Üç də doğrudur. Üçü də çıxırıq. Qədər, kimi, ca, can qoşmaları qoşulduğu sözdən ayrı yazılır. Xeyr, ca və can biçik yazılır. Görürsünüz, qarşısında işarə də var. Baş şəkilçinin qarşısında da bu işarə də buradadır. Deməli, burada dördüncü fikir səhvdir. Adlıq və yiyəlik hallardakı sözlər əsasən eyni qoşmalarla işlənir. Tamamilə doğrudur. Baxın, görürsünüz, kimi, qədər, dək, ca. Bunlar adlıq, yiyəlik hala qoşularaq biz qeyd edirik ki, bənzətmə müqayisə mənası ifadə edir. Deməli, 5 doğrudur. 5-i də çıxıram. Qoşmalar xəbərli şəkildisi qəbul edib, müstəqil xəbər ola bilir. Bu, yanlış fikirdir. Müstəqil xəbər, ümumiyyətlə, qoşma müstəqil cümlə üzvü olmur. Qoşulduğu sözlə birlikdə cümlə üzvü olur. Məsələn, sözüm sənin kimlərədir. Burada qoşma, ismi ait şəkilçilər də qəbul etdi və qoşulduğu sözlə birlikdə cümlənin ismi xəbəri olmuş oldu. Deməli, səhv fikrimiz istəyirdi. Səhv fikir 4-6, yəni D variantı. İndi keçək növbəti suala, 29-cu sual. Hansı cümlələrdə qoşma işlənmişdir? Biz hər tərəfi yoxladıq. Burada baxırıq ki, qoşma yoxdur. Biri çıxdıq. Ana bircə oğlunu görsəydi, sakitləşərdi. Burada da baxırıq ki, bizim qoşmamız yoxdur. Burada bircə sözü bizi çaşdıra bilər. Bircə sözündəki ca nədir? Ədaddır. İkini çıxdıq. Axşam kəndə tərəf atılan toplar əhalini vahiməyə salmışdı. Kəndə tərəf. Baxın, tərəf burada nədir? Qoşmadır. Deməli, üçü götürəcəyik. Uşaqcada ağlın yoxmuş. Yəni, uşaq qədər ağlın yoxmuş. Burada da cavabımız nədir? Qoşmadır. Deməli, cavabımız olacaq 3 və 4. İndi keçək növbəti sualımıza, 30-cu sual. Hansı nümunələrdə kimi qoşma deyil? Göydə tərlan kimi uçmağın var mı? Burada bənzətmə mənası ifadə edən qoşmadır. Biri çıxıram. Kimi dostundan gəzdi, kimi yoldaşla. Burada kimi, kimi nədir? Əvəzlikdir. Deməli, ikini götürəcək, bizə qoşma deyildir. Sənin kimi şair hanı Ələsgər. Burada sənin kimi yenə bənzətmə qoşmadır. Üçü çıxıram. Kimi mükafatlandırmaq lazımdır? Burada kimi sual əvəzliyidir. Dördü də götürəcək. Sən kimi çağırırsan, yenə burada kimi nədir? Əvəzlikdir. Cavabımız olacaq 2, 4 və 5. İndi keçək növbəti sualımıza 31. Hansı cümlələrdə, nümunələrdə başqa əlavə sözləri qoşmadır? Təzə gələn şagirddən başqa hamı dərsə hazır idi. Baxın, şagirddən başqa. Burada başqa nədir? Qoşmadır. Biri götürəcək. Əlavə dərslər tələbələrin asudə vaxtını alır. Əlavə dərs. Necə dərs? Burada əlavə sözü sifətdir. İkini çıxdı. Baxırıq 3-ə. 3-də qeyd olunur ki, Gülsənəm Arvad bağından başqa adamlara da pay verərdi. Baxın, burada bizi bu başqanın özündən əvvəl çıxışlı qal şəkilçisi gəlməsi bizi çaşdırmasın. Burada mənaya diqqət yetirmək lazım. Deyir, Gülsənəm Arvad bağından başqa adamlara, bağından başqa heç nə yox idi desə, burada qoşma olacaq. Bağından başqa, bağından özgə. Amma burada deyir, bağından başqa adamlara da, özgə adamlara da pay verərdi. Burada başqa sözü sifətdir. Bax, burada diqqətli olun. Deməli, 3-ü çıxacaq. 3-də qoşmamız yoxdur. Baxaq 4-ə.
Bu yerlərdən əlavə bir çox ölkələrdə olmuşuq. Yerlərdən əlavə. Əlavə burada nədir? Qoşmadı. Deməli, dördü də götürürük. Müdürdən əlavə heç kim danışmadı. Burada da müdürdən əlavə yenə nədir? Qoşmadı. Deməli, beşi də götürürük. Cavabımız olacaq 1, 4 və 5. İndi keçək növbəti suala, 32-ci suala. Fərqləndirilmiş hissə hansı nümunədə qoşmadır? Qaşıqla bal yedim. İndi baxın, burada qaşıqla, yəni qaşıq ilə bal yedim. Deməli, burada qoşmamız var. Biri götürəcəyik. Baxırıq ikinciyə. Dəniz kənarına uşaqlarla getdim. Uşaqlar ilə getdim. Burada da qoşmamız var. İkini götürürük. Maşın sürətlə yanımdan uzaqlaşdı. Necə uzaqlaşdı? Sürətlə. Burada lalə zərfdir. Qarla yağış yağanda qayğılı çoban. Qar və yağış yağanda qayğılı çoban. Burada la bağlayıcıdır. Maşınlar təzə salınan asfalt yollaşdırdı. Asfalt yollaşdırdı. Burada da qoşmamız var. 5-i də götürəcək. Cavabımız oldu 1, 2 və 5. Keçirik növbəti suala. 33-cü sual klasterdir qoşma ilə bağlı. Bax, klasterlərdə diqqətli olun. Ola bilər ki, klasterlərdə birinci fikrə baxın. O fikri yanlış da qoya bilərlər, doğru da. Əgər yanlış qoyublarsa, biz yanlış əsasən tamamlayırıq. Doğru qoyublarsa, doğruya əsasən. İndi oxuyaq birinci fikri. Bir ismin bəzi hallarında olan sözlərə qoşulur. Bu doğru fikirdir. İndi biz ardıcılığı doğrularla tamamlamalıyıq. Baxaq birinciyə. Qoşulduğu sözlərin leksik mənasını dəyişmir. Bu doğru fikirdir mi? Bəli, doğru fikirdir. Yəni, sözün leksik mənasını dəyişmək qabiliyyətinə malik deyil. Sözün leksik mənasını leksik şəkilçilər dəyişə bilər. Məsələn, dəmir, dəmirçi. Gördünüz ki, burada sözün leksik mənasını dəyişmiş oldu. Deməli, bir doğru fikirdir, biri götürürük. Aha, biri buradan yaza bilərik. İndi baxaq ikinci fikrə. İkinci fikirdə qeyd olunur ki, qoşulduğu sözlərdə heç bir məna çaları yaratmır. Xeyr, qoşmanın ilə əsas xüsusiyyəti məna çaları yaratmaqdır. Baxırıq 3-ə. Bəzi nümunələri əsas, bəziləri isə köməkçi nitqisələrlə amonimlik təşkil edə bilir. Bəli, bayaq qeyd elədik. Doğru sözü, sarı sözü, sonra cacə köməkçi nitqisələri ilə təki sözü. Məsələn, qeyd edirəm ki, ceyran təki qaçırdı. Burada təki nədir? Qoşmadı. Təki sən universitetə qəbul olasan, təki burada nədir? Arzu ədatıdır. Deməli, üçüncü fikirdə tamamilə doğrudur. Üçü də yaza bilərəm burada. Dördə baxaq. Həm ayrılıqda, həm də qoşulduğu sözlə birlikdə cümlə üzvü ola bilir. Qəti biz nə dedik? Dedik ki, ayrılıqda cümlə üzvü olmur. Qoşulduğu sözlə birlikdə cümlə üzvü olur. Ona görə cavabımız olacaq 1 və 3. Keçək 34-cü suala. 34-də görə bizdən nə istəyir? Qoşma işlənmiş cümlələri müəyyən edin. Sizdən qarşı sırada oturanları soruşacaqlar. Burada qarşı sözü bizi çaşdırmasın. Qarşı sıra deyil. Burada sifətdir. Biri çıxıram. Əvvəl razılığa gəldilər, sonra işə başladılar. Əvvəl və sonra sözləri burada zərfdir. İkini də çıxıram. Bizə qarşı çıxanları ağıl və məntiqlə susturmalıyıq. Aha, burada artıq bizə qarşı. Burada bizə qarşı nədir? Burada qoşmadı. Deməli, 3-ü götürəcəyik. Baxaq o birsilərə 4-ə. 100-dən sonra saydıqlarımı qarışdırdım. 100-dən sonra, burada da sonra qoşmadı. Bizə doğrunu danış, aldatma. Doğrunu danış. Baxın, burada doğrunu sözü. Bizə doğrunu danış, burada doğrunu sözü qoşma deyil. Bizə doğru desəydi, bizə doğru gəldi. Hə, burada olacaqdı qoşma. Amma deyir, bizə doğrunu danış. Burada doğru sözü qoşma deyil. 5-i çıxıraq. Onlara doğru bir dəstə atlı çapırdı. Onlara doğru. Artıq burada doğru nədir? İstiqamət bildirən qoşmamızdır. Deməli, 6-nı götürəcək. Deməli, cavabımız olacaq 3, 4 və 6. Keçək 35-ci suala. Hansı cümlədə qoşma işlənmişdir? Toru dişlərimlə doğrayım dedim. Ahını o tordan tez xilas edim. Toru dişlərim ilə. Qoşmamız var, var. Deməli, biri götürəcək. Baxaq 2-yə. Qonşular çıxdı evdən təəccüblə, heyrətlə. Necə təəccüblə, necə heyrətlə? Burada zərfdir. İkini çıxırıq. Qoy az sözlərinlə dünya bəzənsin. Sözlərin ilə. Burada qoşmamız var, var. 3-ü götürəcək. Kitablarla dəftərlər stolun üstünə yığılmışdı. Kitablar və dəftərlər. Burada lanədir, bağlayıcı. Çünki və ilə əvəz edə bildik. Deməli, 4-ü də çıxdıq. Baxaq 5-ə.
Gülün ətri ilə doldu bütün çayır, bütün çöl. Gülün ətri ilə doldu. Deməli burada da qoşmamız var. Cavabımız olacaq 1, 3 və 5. İndi keçək 36-cı suala. Hansı cümlədə qoşma işlənməmişdir? Bəy ilə bostan əkənin tağı çiynində bitər. Baxın, bəy ilə bostan əkənin. Burada qoşmamız var. Deməli biri çıxacaq. Ev yiyəsi qonağa təəccüblə, heyrətlə baxdı. Burada təəccüblə, heyrətlə zərfdir. Bizdən qoşma işlənməyən istəyirdi. Ona görə kini götürəcəyik. Bəhramla döyüşə girmək çətin idi. Bəhram ilə. Burada qoşmamız var. Üçü çıxacaq. Kosinusla sinus riyazi termindir. Kosinus və sinus. Burada lalə nədir? Bağlayıcıdır. Deməli, bunu da götürəcəyik. Bizdə çünki qoşma olmayan istəyirdi. Gülün ətri ilə doldu bütün çayır çöl. Bayaq yuxarıda vardı bu nümunə yenə. Gülün ətri ilə. İlə də burada nədir? Qoşmadı. 5-i də çıxacaq. Cavabımız olacaq 2 və 4. İndi keçək növbəti suallarımıza. Uyğunluq sualıdır. Qoşmaları qoşulduğu hallara və yaratdığı məna çalarına görə qruplaşdırın. Aha, tamam, baxaq. Sarı və doğru sözü. Baxın, deyirəm ki, evə sarı, evə doğru. Hansı hala qoşuldu? Yönlük hala qoşuldu. Və nə bildirdi? İstiqamət bildirdi. Deməli, birə gedəcək A variantı. İndi ikiyə baxaq. Qədər və can. Gəlin sözə qoşaq. Evə qədər, evə can. Evə qədər, evə can. Nəyə qoşuldu? Yönlük hala. Nə mənası ifadə etdi? Məsafə. Deməli, ki gedəcək ki. Üçə baxaq. Sonra və qabaq sözləri. Zaman mənası ifadə edir və çıxışlıq hala qoşulur. Deməli, doğru cavabımız olacaq E variantı. 1-ə A, 2-ə C, 3-ə isə E. Keçək 38-ci suala. Bir uyğunluğu müəyyən edin. Aha, birinciyə baxaq. Deyir ki, həm qoşmanın, həm də qoşulduğu sözün fərqli tələffüz edildiyi ifadə. Baxaq burada atamla necə tələffüz olunur? Atamla, gəncəyə qədər, gəncəyə qədər. Yarpaqla, yarpaqla. Baxın, burada görür ki, sözün kökü də yarpaq, qıxıya keçir, lalə dolur yarpaqla. Həm kök fərqli tələffüz olundu, həm də qoşma. Deməli, birə gedəcək C variantı. Səndən əvvəl də səndən əvvəl olur. Bakıya can, burada fərqlilik yoxdur. İndi baxaq ikinci fikrə. Deyir ki, yalnız qoşmanın fərqli tələffüz edildiyi ifadə. Yəni, kök fərqli tələffüz edilməsin, ancaq qoşma. Baxaq, atamla sözünə baxın. Atamla kök olduğu kimi qaldı, fərqlənən ancaq qoşma oldu. Deməli, 2-yə gedəcək A variantı. 3-ə baxaq, deyir, yalnız qoşmanın qoşulduğu sözün fərqli tələffüz olunur. Yəni, qoşma fərqli tələffüz olunmasın. Qoşulduğu söz fərqli tələffüz olunsun. Baxaq B variantına, gəncəyə qədər. Necə tələffüz etdik? Gəncəyə qədər. Baxın, qədər fərqlənmir, amma söz fərqlənir. Deməli, 3-ə B gedəcək. Baxaq digər variantlara D ilə Y qalıbdır. Səndən əvvəl. Baxın, əvvəl fərqlənmir, amma səndən sözü səndən olur. Deməli, D də doğru olacaq. Bakıya can sözündə isə baxırıq ki, nə kökdə, nə də qoşmada fərqlənmə yoxdur. Deməli, 1-ə gedəcək C, 2-ə gedəcək A, 3-ə isə B və D variantları. İndi keçək 39-cu suala. Qoşmalarla bağlı ardıcılığı müəyyən edin. Birinci zaman mənası bildirən səbəb, bircəlik, bənzətmə. Aha, gəlin baxaq. Deyir ki, Banunun gözləri dəniz suyu kimi mavi idi. Dəniz suyu kimi. Burada kimi nədir? Burada bənzətmə mənasıdır. Baxaq, bənzətmə ən axırda. Deməli, biri ən axırdan qeyd edək. Ay batdığına görə buludlar hərəkətsiz görünürdü. Bax, burada görə nədir? Burada görə səbəb mənası ifadə edir. Burada ikincidən qeyd edək. Deməli, qulu da sizinlə yoldaş imiş. Sizin ilə yoldaş imiş. Bu da birgəlik mənası ifadə edir. Üçü də buradan qeyd edək. Pələngi ovlayıb evə qaydandan sonra qonşular Musa kişinin başına yığışdılar. Burada da sonra sözü qaydandan sonra feil sifətə qoşulan zaman mənası ifadə edən qoşmamızdır. Deməli, birinci dörd gəlməlidir zaman mənası. Sonra görə, səbəb, daha sonra ilə bircəlik mənası ifadə edən. Axırda isə deməli, gəldi bizim bənzətmə mənası ifadə edən dəniz suyu kimi birimiz. 4, 2, 3, 1. Doğru cavabımız belə oldu.
Bugünlük bu qədər qoşmanın izahını verdik. İnşallah növbəti video izahlarımızda görüşməyin dilə. Sağ olun, hələlik.